Milli məclisin növbədən kənar sessiyası çərçivəsində növbəti iclası keçirilib, iclasın gündəliyinə 15 məsələ daxil olunub. 2022-ci il dövlət büdcəsi haqqında qanunda dəyişiklik edilməsinə dair layihə ikinci oxunuşda müzakirəyə çıxarılıb. Bundan başqa parlamentarilər Dövlət Sosial Müdafiə və İşsizlikdən Sığorta Fondlarının da büdcəsi haqqında qanunlara dəyişiklikləri, Azərbaycan hökuməti ilə Qırğızistanın Nazirlər Kabineti arasında hava əlaqəsi haqqında sazişin təsdiqi barədə qanun layihələrini və digər məsələləri müzakirə ediblər. İclasda Milli Məclis sədrə Sayyidəqafarova Qırğızistanın Çolponata şəhərində keçirilən Türkbanın 11-ci plenar iclasında qəbul edilən mühüm qərarlarla bağlı fikirlərini bölüşüb. İclasda qəbul edilmiş ən mühüm qərarlardan biri təşkilatın adının Türkvəldətlərinin Parlament Assambleyasına dəyişdirilməsi oldu. Hesab edirəm ki, bu qərar təşkilatın inkişaf tarixində keyfiyyət baxımından yeni səhifə açır. Türkbənin 11-ci plenar iclası Çolponata bəyanatının qabulu ilə başa çatdı. Və onu da qeyd edim ki, hörmətli həmkarlar, Çolponatada bir sıra rəsmi görüşlər də keçirildi. Qırğızstan Respublikasının prezidenti Sadir Japarovun iclasda iştirak edən parlament nümayəndə heyətlərinə rəhbərləri ilə görüşündə Türkbana tərəfindən əldə edilmiş nailiyyətlər yüksək qiymətləndirildi. Təşkilatın gələcək fəaliyyəti ilə bağlı fikir mübadiləsi aparıldı. Qırğızstan Joqorku Kənessinin sədri Talant Mamytov və Qazaxstan Parlament Məclisinin sədri Yerlan Kaşanov ilə iki tərəfli görüşlərimizdə ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin inkişafında parlamentlərimizin rolunu gücləndirməsi ilə bağlı məsələlər müzakirə edildi.